Deyirəm, bəlkə gedib zağanın özünü danışasın. Özün qoyub lap uşaqlığa. Axta deyilsən, get qoy qabaqla, başlasan. Düz demirəm? Zahar bugün özü gəlmişdi yanına. Bax, günahdan çıxmışdı. Nə deyirdi? Heçin. Məncə bu nişan söhbətini bağlamaq lazım. Uşağımızı göz görə görə bədbəxt eləyirlər. Sən iş eləmirsən? Nə olub? Niyə fikirirsən? Nə bilməyəm? Hər şeyi götür, qoy eləyirəm. Yoxsa peşman olmasan? Yox, niyə peşman olum, he? Amma bilirsən də, düz eləmirəm. Başqasının bədbəxtliyi üstündə xoşbəxtliyi qurmağa çalışırıq, zəhər. Düz deyirsən, amma bizim nə günahımız var axı. Mən də istəməzdim Firəngizə belə olsun. Amma nə eləmək olar? Bilirsən də sənə görə indi nə qarqışlar eləyir o qız mənə. Sən də oturub durub sevinirsən ki, mənə kimi oğlan sənə vurulub, hə? Nə bilməyin, sağ ol, necə olacaq? Yaxşı olar, yaxşı olacaq. Əsas odur ki, sən həmişə mənim yanımda ol. Yaxşı? Və Şəhzadə Zaur öz qadını xilas elədi. Onlar da uzun və xoşbəxt bir həyat yaşadılar. Bəla. Küləkdir, bəkəm, gedək. Gedək. Axşamınız xeyir, doktor. Necəsiz? Çox sağ olun, mən də yaxşıyam. Bilirsiniz, doktor, mən sabah bir sizin yanınıza gəlmək istəyirəm. Yox, yox, hər şey yaxşıdır, amma əlimdə bir kağızı var, istəyirəm ki, onu bir oxuyasız, baxasız. Nəyə gülürsən? Bilirsən, nəyə fikirləşirəm. Nəyə? Çox yaraşıqlısan da, deyirəm. Hə də, əslində çox yaraşıqlıyam. Nə qədər qız dərdimdən ölüb əslində. Sevgi belə bir şeydir də. Əgər birini sevirsənsə, o sənin gözündə hamıdan gözəl olur. Əslində elə də yaraşıqlı deyiləm. Sən sadəcə mənə təhminən gözü ilə baxırsan ona görə. Dəlisən. Heç, işlə əlaqədərdir. Bir şey olmayıb ki?
Yok yok. İşte maralandım da. Böyle bir balcı özüme gelin. Kaydedeceğim işe. Lap yakışı. Tek salamat da olsun. İç iç. Bir seninle fikirleşirim. Zor Frenkiz'le barışması nece olacak? Bilmiyorum. Derim bakayım biraz, demin çok danışım onunla, neyse başa salım. Neyim? Böyle dert olur. Bu hiç yakış olmadı. Hiç bilmiyorum bundan sonra Enver'in yüzüne nece bakacağım. Hiç ben bilmiyorum Aliye'nin yüzüne nece bakacağım. Kısa da yazığım gelir. Şam kimse olur. Niye böyle elədi bu zavar başa çıkmıyorum da. Kim yoldan çıkarttı bunu? Sen her şeyi dedin de. Bundan artık biz ne yapabiliriz? Yaş. Sağ ol Zahar. Yine ne oldu? Eve gelende bir şey böyle olur. Bizim sevgimiz bilirsen neye hoşlanır? Nağıllara, yuhuya. Ancak bir yerde olanda her şey başka cür olur. Öyle bir bu dünyada olmuyor. Ama eve çatanda o yuhudan ayılırım. Her şey tamamıyla başka cür olur. Yuhulardaki kim yok. Ben sana söz veririm. Her şeyi yoluna koyacağım. Hiç inanmıyorum Zahar. O kadar insanla nece mübahis yaparacaksan. Anam, atam, komşular, kohumlar. Frenkiz. Frenkiz'in valideynleri. Hele Spartak'ı demirem. Ne yaxşı geldin Aliye? Heç de hiç yaxşı değil. Gelmişim sözümü deyem gidem. Keç otur da. Oturmuram. Ayaküstü demek istedim sözümü. Oturmuram. Zahar'la danışabildiniz. Aliye bilirsen biz Frenkiz'i ne kadar çok istedik. Ona göre de... Frenkiz'i çok istemeyle değil. Sen başa düşmürsen. Oğlun gelip Enver'le danışıp deyip evlenmek istemiyorum. Fikrimi değiştirem. Zahar Enver ne danışır? He. Vallahi haberimiz yok diye. Sen beni deli edeceksin. Haberin olsa gönlü değişecekti. Yok. Ne de ne? Biz danışarak ondan bir tel yolu getirerek. Narahat olma. Ziver, beni bağışla. Sen oğlunsun. Biz oyuncak değiliz. O bizi bugünden istemiyorsa ben hiç dünenden istemiyorum onu. Kızım bütün günü oturup ağlayır. Eğer ona bir şey olsa Zahar özünden küssün. Ben bilirim ona neyin yerim. Öyle biz neyin yer? Biz günahımız nedir ki? Günahın nedir? Ben sana deyim günahın nedir? En büyük günah sendedir. Oğlunla danışmamış niye bizim kapımıza gelirdin? Bilirsen ki o mənada demedim de. Yaxşı da. Neyse. Sana dedim ki o meseleleri fikirleşme. Ben özüm hamısını yoluna koyacağım. Yaxşı. Neyse git eve. Git sabah gelip seni iş yaparacağım. Niye olasım değil özüm giderim bir şey. Gelmemi istemiyorsan o başka.
Bilirsən ki, o mənada demədim. Gecə xeyir. Xeyirə qarşı. Ara getmişdi. Getdim Sivərə sözümü dedim, gəldim. Yəqin məsələni yenə qışqır bağını həll eləmişsən, ha? Sən həll elədin? Mən də getdim Zeybərə sözümü dedim. Həll elədi məsələn, bağlandı söhbət. Qızım Firəngiz, bəsdi gözün yaşını tökdün. O gidib itlə, qurtla keyf eləyəcək, sən bu evdə oturub elə hey ağlayacaqsan. İstəmir, belə dünəndən istəməsin. Bizim evdə bura, paxıda adamın. Nə üçün belə güclü dava getirir, söhbət getirir. Sağmasılıqdır, nə olub? Heç də. Zahar gəlmişdi. Atanla danış. Və? Nişanı qaytarmaq istəyir. Bəs sındırmadın ağzın burnu? Yox. Olmaz. Atan razılığını verib. Eyb yox. Gerisini mən bilirəm, eləmək lazımdır. Sən heç dənəm edin. Onlar bizdən oyun oynayırlar, ata. Sənə dedin ki, sən heç yana getməyəcəksən, heç nə də eləməyəcəksən. Öpürəmişlər, əz valideynlər. Bir dəqiqə deyəm burada. Söz deyirəm sənə. Sənin tərbiyəndir. İndi mənə qulaq asın. Bugündən etibarən burada bu söhbət danışılmayacaq. Yəni, Firəngiz Zaur məsələsi bağlandı. Və bir də bu evdə bu söhbət olunmayacaq. Eşdi məni? Yemək yiyirsən? Yox, istəmirəm. Yiyib gəlmirsən? Yox, iştəhəm də yoxdur heç. Niyə? İşdən çıxmısan? Yox. Mənim gözümə nəsə bir təhərdəydim. Deyirəm, bəlkə vəzifə zad veriblər. Məhdiməz səni birdən. Narahat olma, Sevda. Vəzifə versə də birinci sən biləcəksən. Yaxşı, gedim yatım. Səhər açılandan ayaq üstəyim. Gecən xeyirə qalsın, get. Gecən xeyirə. Əlo, Mədinə, necəsən? Bilirsən bugün nə oldu? Yox. Zaur mənə sevdiyini söylədi. Sevgisini etiraf etdi. Mən də qarşılığında ona sevdiyimi söylədim. İnanıram ki, bizdə hər şey yaxşı olacaq. Yaxşı, gecən xeyirə qalsın. Yox, yox, elə bunu deməyə görə zəng elədim. Xeyirə qalsın.
Axşam söylərəm. Niyə belə elədin, Aysalar? Niyə cəmatı bizə güldürdün? Aliyə gəlmişdi. Deyir, Firəngizə bir şey olsa sizdən biləcəm. Başa düşmədim, nəyə gəlmişdi ki? Mən axı Ənvər dayı ilə hər şeyi həll elədim. Biz danışdıq da bu məsələni. Nəsə artıq əski söz deyib. Nə deyəcək? Uşağını fikirləşirdi. Onun yerində olsa mən də elə eləyərdim. Çox pis eləmsən, əni, çox. Sən istədiyi belədin. Mən sənə bir söz demirəm. Amma bil ki, bu çox səhv hərəkətidir. Hər bir səhvin də cəzası olur. Beyninizə nə yerləşdi, onu da eləyirsiniz. Daha bizi düşünmürsünüz. Zülümdən uşaq böyüdü. Sonra toyunu gözlə. Bu da axırı. Ana, yaxşı da. Özü belə aparsan elə bir dünya dağılıb. Ayrılmışam, ayrılmışam da. Dünya dağılmayıb. Sən üçün. Bizim üçün dünya başımız açıb. Yıxdız bizi. İkimizdə. Sadiq ayrı cür yıxdı. Sən ayrı cür. Qızım, gidək mənəm bir şey hazırlayaq, sən də yiyin məndə. Sən yiyin, mən heç nə istəyəm. Ay qızım, belə eləməklə nə olacaq? Zəifləyərsən, xəstələrsən, bəs onda mən nəyim yerim, mənim gözəl balam. Dur, dur, mənim ağlı balam, dur. Mənim üçün heç nəyin fərqi qalmadı. Bax, anaya, sən elə bilirsən, o xoşbaxt olacaq. Mən qoyaram ki, o evdə bağzalı səsi gəlsin. Amma mənim gözəl qızım xoşbaxt olacaq. Yalanına öyrədirək vermə mənə. Hə, Aliyyə xanım. Həyatımızın sabahki mühüm hadisəsinə hazırsan. Mən görəm, yaman hazırlaşımsan. Boşanmaq üçün belə tələsirsən. Qızım. Atan məhkəməni çox belə tez arzulayır. Vaxtı tez çalsın istəyir. Yaşında boşanır. Dedim ki, belə sən, bala. Qızım, deyirəm, bəlkə sabah məhkəmədən qayıdandan sonra gedək biraz sənlə gəzək. Kefim yaxşı olacaq, artıq sərbəst olacağım. Evdə qalmaq istəyirəm mən. Yox, mən sənə bu tək qoya bilmərəm. Yuxum gəlir.
Dedin? Dedin. Biz devam edelim danışığa. Konfet istiyorsun ha? Sana lazım olur. Yok sen lazım. Gidip şiirini de aktarsan. Tez. Sen telaş. Başlama dedim sana. Aliye ne oldu? Gel de ha. Gel de ne oldu? Frenkiz'in vəziyyəti necə olacaq bilmirəm. Sən onun üçün narahat olma. Bu hələ cavandır. Keçib gedər. Getdik. Sən o cür eləməməlidin. Zahidlə o cür danışmamalıydın. Məsələ bağlandı. Nəysə. Bəlkə deyəsən, məhkəmədə necə danışmalıyam? Birdən boşanmaq istəməz. Necə istəyirsən danış. Haqqında. Buna bax. Elə giyinib ki, hələ bir toy idi. Gəl dəyə. Alo. Yolda necəsən? Yaxşıyam çoxsan, sən necəsən? Mən də yaxşıyam. Haradasan sən? İşə nə vaxt gəlirsən? Bilirəm, dünən sənə söz verim ki, gələcəm. Amma belə baxıram ki, evdən çıxa bilməyəcəm. Üzürlü sayda. Hey, bilmə ki, sənə burada kimsə əvəz eləyə bilər. Yerin çox görünür burada. Məncə sən çox istəsən, gələ bilərsən. Yaxşı görünməyirəm. Salam qızım. Salam. Mən müdadir doktorla görüşməliyəm. Müdadir daha hazırda əməliyyatdadır. Seni çox kömək edə bilərəm. Yox, yox. Mən onunla söhbət edəməliyəm. Əməliyyat çox çəkər. Hamısı bir yarım saat çəkər. Yaxşı, o zaman gözləyərəm. Çay içirsən? Varsa kofe. Heç utanmadın sən? Niyə? Necə yəni? İçib gəlmişsən. Ayıb dövrət onunla. Of. Nə vaxt adam olacaqsınız siz? İnəyi. Daha içməyək. İçmək olar el. Tərində. Daha sizin kimi yox. Gəl, bat onu da yanda ağzıma gələn danışırsan. Ay, deyil ol. Sən Allah. Əslində başım olsun, partlayır. Daha baş partlayar da, bu boyda içəndən sonra. Dur, bir partlamasın. Telefonunu görməmsən? Yox, görməmişim. Orada yoxdur. Yox, burada da yoxdur sənin telefonun. Ay, daha. Buradaymış anam. Burada da yoxdur. 100% evdə qalıb. Mən gedim, birazdan gəlirəm, yaxşı? Hərə gedirsən, soruşsalar nə deyim? De ki, yeməyə çıxıb. Axı, yeməyə hələ 15 dəqiqə var. Nə bilim, bir şey fikirləşdə nə olur, xayş edirəm. Yaxşı. Getdim. Hələ deyim. Alo.
Sən indi hər gün məni belə gətirəcəksən işə. Bundan sonra belədir. Yaxşı. Onda mən də gedim işimə gücümə. Gedə bilərsiniz. İcazə verirəm. Çox sağ olun, Zaur müəllim. Çox lütfkarsınız. Çıxanda bir saat əvvəldən mənə xəbər edin, yaxşı? Narahat olma. Yabaşıdan xəbər edəcəm. Kimdir? Heç. Ver baxım. Bu niyə yığır ki? Nə bilim, yəqin nəsə soruşmaq istəyir Cabirlə bağlı. Başa düşmədim. Bu indi istədiyi vaxt yığacaq sənə? Yox. Çoxdan da zəng eləmirdi. Yəqin Cabirə görə nəsə bir problem olub, ya nəsə soruşacaqdı. Mən özüm ona sonra zəng eləyərəm. Ver, mən danışım, görüm nə istəyir. Yox, Zaur, lazım deyil də. Ver, deyirəm, görüm nə istəyir. Ay, şey edirəm də, Zaur, belə eləmə. Bilirsən ki, Cabir də bir həftəyə çıxmalıdır həbsxanadan. Birdən də əsəbləşər, acı bir söz deyərək, sonra da Cabirin işə alınmaz. Bir də səni yıxsa götürmə telefonu. Yaxşı. Eşitdin məni? Yaxşı, narahat olma. Nəsə, get. Yaxşı. Xəbər eləyəcəm sənə işdən çıxanda. Gəl. Kimlər gəlmiş işə? Kimlər gəlmiş? Gəl. Üzü görək. Bağışda da hər dəfə nəsə çıxır, işə də gəlib çıxa bilmirəm. Əyək, yax. Hamda olur da. Başlaydı. Əsas odur ki, tapışırdığım işlərə baxmısan? Hə, elə onları gətirmişəm. Dün mən biraz da aydınma gətir. Bəlkə edirəm, gedək yeməyə. Başa düşmədim. Mən başa düşmədim. Xanım, taksinin birinci mən saxladım. Mən sizi görmədim. Başa... Tələsirəm, valla. Mən də tələsirəm də. Yəni, mənim də gedəcək yerim var ki, taksi saxlamışam. Amma sizin kimi eləmirəm də. Başqasının taksisini saxladılar, hələ bir üzr də istəmirlər. Mən tələsirəm, başqa taksi var da yəni. Xanım, başqa taksi var. Ay, sağ ol, mən də onu deyirəm də. Xahiş edirəm, düşün bu taksidən, gedin başqa taksi saxlayın. Siz niyə belə köbutsuz? Siz niyə bu qədər uzadırsınız? Ay, bir dəqiqə deyən o. Hara geç? Gənzliyə. Daha niyə qırırsın bir bizi? Eyni yerə geç, daha paharam da. Pulu da yarba-yarı eləyər. Nəyə günlər? Fərqi yoxdur. Sən nə istəyirsən? Mən istəyirəm, yeməyi bu dəfə sən seçəsən. Mən? Bilmirəm ki... Bəlkə kebabı yey. Hə? Hə, olar. Deyə kebab da. Günlər, bu zar məsələsində nə oldu, neynədən? Hələ ki, heç nə. Amma çalışacağım bu yaxın günlərdə həll eləyim. Sən nə yaxşı qız sana gün var. Niyə birdən bir elə fikirləşdin? Nə bilmək? Əslində, səni çoxdan tanıyıram, o heç, orası elədir. Amma nəsə belə daha yaxın olduqca, səni tanıdıqca görəm, tam başqa bir insansan, yəni göründüyün kimi varsan. Bilirsən, mən də sənin haqqında onu demək istəyirdim əslində. Səndən bir söz soruşa bilərəm. Ha, əlbəttə, buyur.
Sevdiğin biri var. Sevdiğim biri var. Eşi yox, sən də deyən görək. SMS söhbətinə görə deyirsən? Ay təlim, Allah dostuma yazırdım. Nə sev ki? Spartak heç kimi sevmir. Spartakda sevgi yoxdur. O bir əl çatmaz zirifədir. Şiddiyən gərək. Amma hələ ki. Bilmək olmaz həyatdır da. Ola bilər, yaxın zamanlarda hər şey başqa cür oldu. Hərdən belə ağıl-ağıl danışıram. Gəl, ondansa yeməyimizi sifariş eləyək. Otur, adam balası kimi çörəyimizi yeyək. Yaxşı? Bir dəqiq. Güdürsüz məni. Bir şey keçdik də. Sizinə güdüm, Eman xanım. Bağla, arxamca düşmüşsüz. Mən yazıq neyini, mənim yolum buradır da. Mən belə təsadüflərə inanmıram. Estağfurullah, şey keçdik də. Xanım, nə istəyirsiniz inanın, Allah eşqinə. Amma imkan verin, yolumu gedim, yaxşı? İndiyim ki, siz mənə güdürsüz. Gəlin belə eləyək. Bayaq mən sizi yersiz yeri günahlandırdım. Bağışlayın. Heç nə olmaz. Bağışlayıram siz. Adım Sadiqdir. Nəfəs. Nəfəs. Gözəl addır. Siz mən tanış gəl. Mən sizi adam tanıram, ey. Pardon. Aptekdə... Aptekə pulsuz girən qız. Tanıdım. Mən də deyirəm, siz mən tanış gəlirsiniz. Onda mən sizə borcluyam. Bir manatımı verin. Zarafat edirəm, zarafat edirəm. Niyə belə oldu? Belə olmamalıydı. Belə olmamalıydı. Belə olmamalıydı. Məcid, nə olub ay Məcid? Nə belə eləyirsən? Pissən, nəsən, yaxşı deyilsən, de görüm nə olub? Sadiq. Hə, nə Sadiq? Sadiq. Hə. Ürəyi xəstədir o. Həkim dedi ki, öbürünün ağzı qaldım. Ha, ha, ha.